Qız deyir, bilirsən bu axşam mənə elçi gələcəklər. Oğlan deyir, ooo, Allah xoşbaxt eləsin. Qız deyir, axı mən səni sevirəm. Oğlan deyir, sonumuz yoxdur bizim. Qız deyir, mən sənsiz yaşaya bilmərəm axı. Oğlan deyir, inan ki yaşayacaqsan. Qız deyir, budur son sözlərin. Oğlan deyir, hə, budur. Qız deyir, sən inanmışdım, güvənmişdim mən. Oğlan deyir, sağ ol, xoşbəxt ol. Oğlan və qız ayrılırlar. Qız göz yaşları içində evinə qayıdar. Rami qardaş. Və oğlan olan sevgisi nifrətə çevrilir. Və bu nifrətlə də onu tərk edən oğlan acığına gələn elçilərə həm cavabı verir. Aradan 2 il keçər və bir başqa qız həmin qıza yaxınlaşır. Salam xanım. Əleyküm salam. Siz həmin xanımsınız? Bəli, nə lazım idi? Biraz vaxtınızı alacağım. Üzürlü sayın. Buyurun. Bu məktub sizə çatacaq. Kimdəndir? Oxuduqda biləcəksiniz. Rami qarda təqdim edir. Dayanın, hara gedirsiniz? And içmişdim, ölümündən sonra verəcəkdim. Kimin ölümündən sonra? Kimdən danışırsınız? Getməliyəm, üzürlü sayın. Gözləyin. Qız gözləşləri ilə orada müzalaşar. Bu qız parkda oturacaqda əyilişib, məktubu oxumağa başlayır. Məktub 2 il əvvəl onu tərk edən sevgilisindən idi. Məktubda yazılırdı. Sən bu məktubu oxuduğun zaman mən çox uzaqlarda olacaq. Mənə nifrət etməyini istəyirəm, çünki nifrətin daha tez unutulacaq məni. Qismət olmadınsa bu sevgi. Ömrüm yapa vermədi, əcəl amma. Etmədi səninlə həyatı yaşamaqma. Bir həftə əvvəl həkimə getdim. Ağır bir xəstəliyim olduğuna yalnız 6 ay ömrüm qaldığını dedi. Sən özünü sonsuzluğa sürə bilməzdin. Məcbur ayrılmalıydın səndən. Və mən bu qədər sevgimi bildiyim halda. Bunu sənə desəm, ayrılmayacağımı bilirdim. Bunun üçün belə etməyə məcbur oldum. Sənə elçi gələn oğlan dostumdu. Onu mən razı etdim sənin evlənməyə. Çünki səni bu dünyada ona etibar edir. Və sonunu görsən, belə səni sevirəm, bunu unutma. Xoşbaxt ol sevdiyim. Rami qarda təqdim edir. Qız göz yaşlarına boğulur və bu zaman çiynindən 2 əl yapışa geri döndüyündə həyat yoldaşının olduğunu görür. 4 kəlmə söz deyir. O səni çox sevirdi.